Ağdama getmək istəyənlərin nəzərinə. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Bakıdan Ağdama getmək istəyənlər səfər arzusunu sabah reallaşdıra bilərlər. Belə ki, yanvarın 24-də baş tutacaq səfər üçün hazırda satışda biletlər var. Yeni Sabah az xəbər verir ki, 18 yaşı tamam olmuş istənilən Azərbaycan vətəndaşı işğaldan azad edilən ərazilər üzrə təyin olunmuş istiqamətlərə bilet alaraq səfər edə bilər. Bakı-Ağdam Bakı marşrutunun bir tərəfli qiyməti 9-dan %40 manat təşkil edir. Qeyd edək ki, yanvarın 24-dən etibarən Ağdam və Şuşaya müntəzəm avtobus marşrutları təşkil olunacaq. Bakı-Şuşa-Bakı marşrutunun bir tərəfli qiyməti 10 manat 40 qəpik, Bakı-Ağdam Bakı marşrutunun bir tərəfli qiyməti 9 manat 40 qəpik təşkil edir. Həmçinin Əhmədbəyli Şuşa, Füzuli Beynəlxalq Hava Limanı Şuşa, Bərdə-Ağdam istiqamətində də marşrutlar açılacaq. Erdoğan Ankara'nın planını açıqladı. Əliyev ilə birlikdə hazırladıqları Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan ilə İran Prezidenti İbrahim Rəisi arasında telefon danışığı baş tutub. Qaim Aztırt haberi istinadla xəbər verir ki, Türkiyə Prezidentinin Rabitə Müdirliyindən verilən məlumata görə görüşdə Türkiyə-İran münasibətləri və regional məsələlər müzakirə edilib. Prezident Erdoğan görüş zamanı Tehranda ən qısa zamanda keçiriləcək Yüksək Səviyyəli Əməkdaşlıq Şurasının iclası və bu çərçivədə imzalana biləcək razılaşmaların üzərində işlərin davam etdiyini bildirib. Qafqazda sülh və sabitliyin təmin edilməsi üçün səylərini davam etdirdiklərini ifadə edən Erdoğan, Türkiyə olaraq Azərbaycan Prezidenti İlham Əliyev ilə birlikdə hazırladıqları 3+3 platformasının növbəti toplantısında ev sahibliyi etmək istədiklərini söyləyib. Erməni kilsəsi Qarabağda mövqelərini gücləndirməyə başladı təhlükəli gedir. Xan kəndindəki separatçı terrorçu rejim hökumətinin hər şöbəsində keşişlər oturacaq. 2022-ci ilin əvvəlində Erməni Apostol Kilsəsinin Qarabağ yeparxiyasının rəhbəri Yepiskop Burtanis Abramyanın təşəbbüsü ilə kilsə rejim əməkdaşlığını yeni səviyyəyə qaldırmalı olan yeni təşəbbüs irəli sürüb. Moderator az xəbər verir ki, bu barədə Ermənistanın Raparak nəşrinə Qarabağ yeparxiyasından məlumat çatdırılıb. Bütün inzibati və hüquq mühafizə orqanlarına dini xidmətçilər təhkim ediləcək və onlar bu orqanların işçilərinə qayğı göstərmək üçün mütəmadi olaraq onlara baş çəkəcəklər. Dünən yanvarın 21-də Erməni kilsəsi Qarabağ yeparxiyasının baş keşişçi separatçı terrorçu rejimin qanunsuz dövlət naziri Artak Beqlaryanın da iştirakı ilə rejim hökumətinin aparatı ilə görüşüb. Hökumət binasının yeni qərarı uyğunlaşdırılması barədə göstəriş verilib. Baş keşiş həmçinin Qarabağ yeparxiyasının Xristiyan Təhsili və Təbliğatı Mərkəzinin yeni təyin olunmuş direktoru Keşiş Qor Gürcanı rejim nümayəndələrini təqdim edib və gələcək əməkdaşlıq yollarından danışıb. Zəruri şərt, ilk baxışdan 44 günlük savaşdan sonra xeyli sarsıdılmış separatçı terrorçu rejimin erməni kilsəsi ilə yaxın əməkdaşlığı ötəri bir olay kimi görsənir. Ancaq orta əsrlərdən və xüsusilə 19-cu əsrin sonlarından bəri erməni kilsəsinin daşnak sütun, qılçaq kimi terrorçu təşkilatlarla yanaşı Türkiyə və Azərbaycana qarşı soyqırımı və işğal planlarını aparıcı və ideoloji rol oynadığını eyni zamanda super dövlətlərin də erməni rejiminə dəstəyini nəzərə alsaq, Azərbaycan torpaqlarının bir hissəsindəki separatçı xunta ilə erməni kilsəsinin qovuşmasının gələcək üçün nə qədər təhlükəli gediş olduğunu anlayarıq. Təsəvvür edin ki, Xan kəndindəki Müdafiə Nazirliyinin də polisin də digər qanunsuz qurumlarında hər şöbəsində bir keşiş oturacaq və oradakı əməkdaşlarının beynini onlara qayğıb. Mənəvi ruhlandırma adı altında türkləri Azərbaycana qarşı düşmənçilik, Böyük Ermənistan Xulyası Şuşanın Hadrutun Kaşatağın azad edilməsi və s. ideyalarını yer edəcək. Rusiya Qarabağda yeni sürpriz hazırlar şok etdi. Artıq son zamanlar Rusiyanın Qazaxıstandakı hadisələrdən sonra ABŞ-la aralarındakı münasibətlərinin daha da gərginləşməsi, xüsusən də Rusiyanın yenidən hərbi kontingentinin yenidən Kubaya qayıtması ilə. Bildiyiniz kimi, Sovetlər dönəmində Kubada Rusiya hərbi bazaları var idi. Rusiya demək olar ki, dünya siyasətində tənbihə məruz qalır. Bunu hərbi siyasi ekspert ermənişünas Telman Qasımov deyib. O bildirib ki, Rusiya regionda gərginliyə maraqlıdır. Təzyiqlərin xüsusən də Ermənistanda anti-Rusiya əhval-ruhiyyəsini də qarşısını almaq üçün Rusiya növbəti gedişindədir. Təbii ki, Rusiya istəyir ki, Qarabağda delimitasiya və demarkasiya rıçaqlarından istifadə etsin, Qarabağ məsələsində təzyiqlərini artıra bilsin. Bəllidir ki, indi Rusiya Ermənistandakı erməniləri yüksək səviyyədə sərfəli şərtlərdə yaşamaq üçün yenidən Qarabağın səlahiyyət zonalarındakı ərazilərini qaytarmağa çalışır. Onların şəraitinin daha da yaxşılaşdırılması üçün canfəşanlıq edir. Qarabağa köçüb gələn ermənilərin sayını artırmağa çalışır. Bu baxımdan delimitasiya, demarkasiya məsələsindən də istifadə edərək başlayıb özünü göstərməyə çalışır ki, güya Rusiya həqiqətən də sərhədlərin müəyyənləşdirilməsi prosesinin tez bir zamanda hər iki tərəfdən sülh və anlaşma nəticəsində başa çatmasında maraqlıdır. Amma bəllidir ki, delimitasiya və demarkasiya məsələsi bir günlük, bir aylıq, bir illik iş deyil. Dövlətlər var ki, 20-30-50 ildir ki, delimitasiya, demarkasiya məsələsini hələ də gətirib başa çatdıra bilməyiblər.
Rusiya yenə də öz hiləgər diplomatiyasından istifadə edir, görünür, indi yenə də nələrsə hansısa sürprizlər hazırlayır. Amma biz görürük ki, artıq hərbi gücünü, kontingentini keçmişdə mövcud olduğu ölkələri yenidən qaytarmaq fikrində arzusundadır. Bu məsələlərdə yenə də istəyir ki, şantajlar etsin, delimitasiya və demarkasiya işləri gedərkən neytral ərazidə hazırda sərhəddə vəziyyət heç də yaxşı deyil və heç kim də zəmanət verə bilmir ki, sərhədlərin müəyyənləşdirilməsi prosesləri zamanı komissiya üzvlərinə hansı təhlükə gözləyə bilər, təhlükəsizliyi qorumaq adı ilə kontingent yerləşdirməyə çalışacaq. Rusiyada Xarici İşlər Nazirliyi başçısı tam başqa söz deyir, onun sözçüsü Zaxarova tamamilə başqa bir açıqlama edir. Xüsusən də son zamanlar onların dedikləri heç üst-üstə düşmür. Misal üçün, Mariya Zaxarovanın İrəvanla Bakını yenidən Minsk qrupunun həmsədirləri ilə birgə işləməyə çağırışı, amma zaman var idi ki, Rusiya Minsk qrupunun həmsədirlərinin bu işlərdə artıq demək olar ki, fəaliyyətinə ehtiyac olmadığını deyirdi. Amma indi yenidən qayıtmaq istəyirlər Minsk qrupunun həmsədirlərinin formatına. Unutmaq lazım deyil ki, Rusiya revanş götürüb, çalışır ki, keçmiş postsovet ölkələrini yenidən özünə tabi etsin. Kadrlardan da görünür ki, böyük hərbi silah-sursat raketlərini Ukrayna ilə sərhəddə daşıyır. Rəsmi Moskvanın iştahı getdikcə artır. Qazaxıstana Kıtınq bayrağı altında müdaxilə edəndən sonra uğurundan görünür daha da ruhlanıb. Sergey Lavrovun səmimiyyətinə inanmıram, düşünmürəm, Rusiya istəyir ki, qısa bir zamanda delimitasiya və demarkasiya məsələləri öz həllini tapsın. Əgər baş tutarsa delimitasiya problemi olmasa, demək ki, Rusiyada onun kontingenti də daha Qarabağda olmayacaq. Demək, bölgədə, regionda gərginlik lazımdır ki, onlar orada mövcud olsunlar. Qeyd edək ki, Sergey Lavrov son açıqlamasında bildirib ki, Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası və demarkasiyası üzrə iki tərəfli komissiya mümkün qədər tez formalaşdırılmalı və fəaliyyətə başlamalıdır. Bu prosesdə rəsmi Bakı və İrəvana konsultativ yardım göstərməyə hazırıq. Rusiya bizi buna görə günahlandıra bilməz əkər. Rusiya Federasiyası ilə Ukrayna arasındakı böhranın sülh yolu ilə beynəlxalq hüquq normalarına uyğun və Ukraynanın ərazi bütövlüyünə hörmət çərçivəsində bütün növ beynəlxalq platformalarda həll edilməli olduğunu vurğuluyuruq. Axaraz xəbər verir ki, bunu Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar deyib. Ölkəmiz Rusiya Federasiyası Ukrayna və müttəfiq ölkələrlə bir çox sahələrdə olduğu kimi müdafiə sənayesi sahəsində də müxtəlif əməkdaşlıq fəaliyyətləri həyata keçirir. Onlardan biri də Ukraynaya satılan PUA-lardır. Ukraynanın bu sistemlərin tədarükü və istifadəsi öz ixtiyarındadır. Ona görə də Türkiyəni ixrac etdiyi bu sistemlərə görə günahlandırmaq olmaz. Onu da qeyd edək ki, Ukrayna NATO-nun genişləndirilmiş imkanlar tərəfdaşlığı ölkəsidir. Bu kontekstdə Ukraynanın müdafiə qabiliyyətinin artırılması NATO-nun fərdi tərəfdaşlıq ölkə planının bəndlərindən birini təşkil edir. Türkiyə NATO ölkəsi olaraq iki tərəfli və NATO çərçivəsində Ukraynanın müdafiə qabiliyyətinin artırılmasına töhfə verir, Akar bildirib.